Amma məscidə qaçıraq getmək olar mı? Sualın cavabı elədir ki, e, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Sizdən biriniz məscidə gəldikdə sükunətlə və vuqarla gəlsin, vuqarlı olaraq." Yəni tələsmədən, qaçmadan, dəngə nəfəs olmadan e, gəlsin məscidə, yavaş-yavaş. Əsl budur. E, sadəcə elməhli icazə verir ki, əgər namazın vaxtının, namaz cemaat namazının qurtarmağından qorxsan, İri addımlarla, iri addımlarla məscidə addımlar ata bilərsən. Amma qaçmamaq şərti ilə. Amma qaçmamaq şərti ilə. E, əgər hiss eləsən ki, ya qaça sanki namaza çatasan, ya da ola bilsin cemaat namazını ötrəsən, hətta belə hal olsa belə yenə qaçmaq olmaz. Yenə qaçmaq olmaz. ihlasla.com saytı tərəfindən təqdim olundu.